İstemərəm tutsa səsin külli cəhani. Allah mənə bir zümzümə göndərsə bəsindir. Çoxdur neçə il dərsə gedib alim olanlar. Bir dəfə gedib gəlsəm əgər dərsə bəsindir. Adəm baba tək şeytana aldanmaram əsla. Bir dəfə düşübdür kim istərsə bəsindir. Mən cahi cəlal istəmərəm ey baba həqdən. Hər gün mənə bir parça çörək versə bəsindir.